suyun altında iclas görmüşdünüz mü? 2009-cu ildə Maldiv adalarının prezidenti Məhəmməd Nəşid okeanın dibində iclas geçirmişdi. Həmin görüş prezident, prezidentin köməkçisi və 11 nazirin iştirakı ilə baş tutmuşdu. İclas 30 dəqiqə davam etmişdi. Təbii ki, iclasda ağız deyəni qulaq eşitmirdi. Amma verilən mesaj açıq və təsirli idi. Görüşün məqsədi iqlim dəyişikliyi səbəbilə okean səviyyəsinin yüksəlməsi mövzusuna diqqət çəkmək idi. Bunun üçün belə qeyri-adi bir iclas təşkil edilmişdi. Çünki medianın və insanların diqqətini belə çəkmək olur. Dünya iqlim dəyişikliyi mövzusunda birləşməli və ciddi qaydalar əsasında təsirli tədbirlər görməlidir. Dünyadakı cənnət, Maldiv adaları, təxminən 80 il sonra yer üzündən silinə bilər. Bu gözəlliklər yüksələn okean sularının altında qala bilər. Bütün bu ehtimallara baxmayaraq, bəzi insanlar dünyanı dəyişmək istəyir. Çünki dünya üçün hələ də ümid var.